Kompyuter haqqında təqdimat. Giriş-çıxış qurğularının köməyi ilə kompüterlər ətraf mühitlə əlaqədar olur. Giriş qurğuları misal olaraq klaviatura, siçan, skaner, qrafiki planşet, digitizer, veb kamera, tvit ünəli və s. ara göstərməyə olar. Klaviatura kompüterə məlumatı daxil edən əsas xarici qurğulardan biridir. Klaviatura köməyi ilə kompüter istifadəsi ilə simvolları, rəqəm, hərf və s. daxil etmək mümkündür. Klaviatura möcəyyən əyilə monitorun kursoru ekranın istənilən nöqtəsinə aparmaq və ekranda olan məlumatı birilə təhvil vermək mümkündür. Ümumiyyətlə klaviatura da 102-104 klavişli kimi olur. Sisən kompüterin məlumatı daxil edən giriş qurğusudur. Yer dəyiştirmə vericilərindən və klavişlərindən ibarət olub əl ilə idarə edilən qurğudur. Mouse-u da hərəkət etdirməklə kursoru displey üzərində hərəkətini təmin edirik. Son dövrlərdə optik və radio siqnallarını vasitəsilə işləyən MOS-dan geniş istifadə olunur. Mikrofon səsinin elektrik siqnalına çevrilməsinə təmin edən e, giriş qurğusudur. Mikrofonun köməyi ilə audio məlumat kompüterə daxil edilir. Web kamera video informasiyasının görüntülərini kompüterə daxil edən giriş qurğusudur. Grafiki planşetlə dijitizər əl ilə çəkilən şəkilləri, sxemləri, imzaları, xəritələri birbaşa kompüterə daxil edən giriş qurğusudur. TV tuner. Müxtəlif formatlı PAL, SECAM televizya verilişlərini qəbul edib, monitorda göstərilməsini təmin edən giriş qurğusudur. Skaner Fərdi kompüterin xarici qurğusu olub kağız üzərində olan mətni, şəkil və qrafik skaner məlumatı qrafik formada oxuyur və maşının yaddaşına daxil edir. Daha sonra lazimi qrafik redaktor proqramlarının köməyi ilə onu ikili koda çevirərək disklərə və ya açan qurğusuna ötürülməsini təmin edir. Skaner fərdi kompüterdə USB portu vasitəsilə qoşulur. Monitor çıxış qurğusu olub kompüterə daxil olan məlumatları alınmış nəticələri nəzarət etmək üçün istifadə olunur. Fərdi kompüterlərdə istifadə olunan monitor ekranın ölçülərinə görə aşağıdakı ölçüdə olurlar. 14, 15, 17, 19 və 21 düym. Monitorun şəkilin formalaşdırılması prinsiplərinə görə aşağıdakı növlərinə bölünürlər. Elektron şüa borusu maye kristal matxlasına. Plazma. plazma və maye kristal monitorlar nazik səth formasında olur. Çəkiləri çox kiçik olur.